Yoxdan düşəcək yedim. Rızaqılın başlayın. Ne olsun bunu rızaqılın? Zərif Əliyev adına məktəbdən yanından keçirik. Yəqin ki, bizim kadrlarımız nəyəsə lazım olacaq. Bu da bizim dediyimiz zibilxana. Məktəbin, Zərif Əliyev adına məktəbin zibilxanası. Bərdən görsəm yerlərdə. Zibilxananın zubucağı bilinmir ha? Gedək bu aytarıq da çəkək. Ekologiyanın təmizliyi ilə bağlı zibilxananın yığışdırması ilə bağlı aksiya. Bura baytarlıqdır, zibilxananın yanındadır.